کے اتحاد رمضان میں ہم نے آپ کو مسلم بہت سارے شہروں سے بہت ساری زیارتیں کروائیں, بہت سارے لوگوں سے ملوایا. اس وقت ہم آپ کو آذربائیجان باکو لے کے جا رہے ہیں, اور کوکیشین جو ریجن ہے اس میں جو مفتی اعظم ہیں, مفتی اعظم بڑی بات ہے, ہمیں وہ مل گئے اس طرح سے, ان کا علی نے انٹرویو کر لیا. ابھی ہم جاتے ہیں, ظاہر ہے وہ ایک زبان کی ایک قید ہوتی ہے جو آپ ان کی زبان نہیں سمجھ سکتے, وہ آپ کی, تو وہ ترجمہ ہم اسی لیے نیچے لگاتے ہیں تاکہ آپ جان سکیں کہ وہ کہہ کیا رہے ہیں. تو آئیے مجھے اور آپ کو, ہم سب کو مل کر اس وقت مفتی اعظم کو سننا ہے, چلتے ہیں باکو. اس وقت ہم باکو کی ایک بہت خوبصورت مسجد میں آئے ہوئے ہیں. اس مسجد کی سب سے خوبصورت بات یہ ہے کہ اس کی بہت ہسٹوریکل ویلیو ہے. دس از میڈ آن 1400 square meters, اور اس کے ساتھ ساتھ یہ جو مسجد ہے یہ اس ریجن کی سب سے امپورٹنٹ مسجد ہے اور سب سے بڑی مسجد ہے. اس کو کہتے ہیں تازہ پیر. پہلے ہم آپ کو مسجد دکھاتے ہیں, اس کے بعد ہم اس کی ہسٹری کے بارے میں بات کریں گے. تازہ پیر مسجد کی ہسٹری کافی اہمیت رکھتی ہے. اس مسجد کو 1905 میں تعمیر کرنا شروع کیا گیا اور 1914 میں مکمل ہوئی. اس مسجد کی تعمیر کے لیے فائنینسنگ ایک خاتون فلانتھروپسٹ نے کی, جن کا نام نبت خانم تھا. 1400 square meters پر تعمیر کی گئی یہ مسجد آذربائیجانی اور ایسٹرن آرنامنٹس سے ڈیکوریٹ ہوئی ہے. اس کے محراب اور گنبد ماربل کے ہیں, اور دیگر ڈیکوریشن میں سونے کا استعمال بھی ہوا ہے. اس مسجد کی تعمیر کے 3 سال بعد ہی رشین انویژن کے نتیجے میں یہ مسجد بند ہو گئی اور یہاں سینما بن گیا. کافی جد و جہد کے بعد 1943 میں یہ دوبارہ مسجد بن گئی. ویسے تو میں آپ کو سمکیت لے کے جا رہا تھا, لیکن باکو آنے کی سب سے بڑی ایک جو وجہ تھی وہ اس مسجد کے پیش امام, جو کہ پورے کوکیشین ریجن یعنی کہ آذربائیجان, جارجیا اور اس کے ساتھ داغستان, ان سب ملکوں کے سب سے بڑے سکالر مانے جاتے ہیں. جس کا مطلب یہ ہے کہ جتنے بھی فتوے اور جتنے بھی اسلامک مسائل ہوتے ہیں وہ یہ حل کرتے ہیں, ان کے بارے میں رہنمائی کرتے ہیں. تو آئیں ان سے آج ملاقات کرتے ہیں. Bütün yerlerde, hele ben Ramazan ayında Pakistan'da doğmuşam ve orada da nece görmüşüm. Burada da hemen şeylerdi, iftarlardı, iftar vakti okunan dualardı, birlikte olunan dualardı, teravih namazlarıydı ve büyük küçüktü ve yardım edi, yardımlaşmadı, birbirini bağışlamadı, kucaklaşmadı ve bu cürdü. Ben çok heyecanlıyım ki bugünkü günde dünyada başlayan hadiselere bakanda, bu yakınlarda eşittiğimiz terörleri görende, yakın şehirde başlayan bu terörleri görende ve beni çok narahat edir. İslam adından istifade ederek İslam'a karşı gelenler ve mezhep ayrı seçkiliğe yaradanlar, elbette ki biz bunu pisliyiz ve bu çok pisti. Biz istiyorduk ki ona göre de biz minnettar olduk İlham Aliyev Hazretlerine ki o bu iller İslam Hemreliği ile ilan etti ve hatta İslam Hemreliği oyunlarını Azerbaycan'da keşfetti. Maksat onları birleştirme, yakınlaştırma, ünsiyet yaratmak maksadı oldu. Ve bu da öz neticesini yakın ki verir, Azerbaycan'a da öz tersini gösterir. Ve inşallah inanırım ki her halde Allah Teala ümidimiz yaxşılığa tərəfdir ve inanırım ki inşallah yakın şehirde baş veren hadiseler, bu terörler ve o cümleden Azerbaycan'da da bu münasibet, yüksek münasibet vardır ve bu münasibet öz təsirini yakın şehirde de inşallah gösterecektir. Orucda hiçbir şey eləmək lazımdır. Özü həyat özü gətirəcək. Amma niyyətin yaxşılıq olsun. Səhər-səhər niyyət eləyəndə din günləri mən əncə yaxşı işlər görəcəyim. Yaxşı görəcəyim. Kölümlə də, qulağımla da, burnumla da, əlimlə də,
her bir sahada benim maksadım yaxşılıq eləmək olacaq. Ve ondan sonra o görülen işlerin hamısı Allah Teala onun xeyrini verəcək. Yani en vacib məqam siz dediğiniz gibi. En vacib məqamdır Allah'a inanmaqdır, ibadətdir, yetimlerin başını sığınlamaqdır, atana hürmetini saxlamaqdır, ziyaret eləməkdir, yaxınlarına, qohumlarına şəfa, köməkli eləməkdir, xəstələrə köməkli eləməkdir, ehtiyacların ehtiyaclarını ödəmək bu oruclu ayında çox vacibdir. Bu çok asandır. İnsanlarla gerek evvel insan ölü dahilen hem ikisi bütün bu mezheblere, dinlere münasibette yaxşı karşılayasın, yaxşı münasibetin olur. Ona göre de ben özüm Şia ailesinde anadan olmuşam. Ama Buhara'da 7 Sünni mezhebinde okumuşam, tedris eləmişam. Və həm Şiə alimlərin yanında olmuşam, həm Sünni alimlərin yanında. Və mənim bu günləri mənim çoxlu dostlarım, dünyada bizim mənim çoxlu dostlarım var. Bunlar heç vaxt biz məzhəb ayrı seçkini biz qoymuruq. Hətta Azərbaycanda da Ruhani İdarəsi bizim böyük idarəmiz var. Biz işə götürəndə heç vaxt soruşmuruq, sən Sünnisən, Şiəsən. Heç kimin ixtiyarı yoxdur. Ki bir sünnini təhqir eləsin ya da bir şiyə təhqir olsun. Bizim məscidlərimiz, çoxlu məscidlərimiz var. Siz özünüz de yəqin ki, gözünüzlə inşallah görəcəksiniz ki, o məscidlərdə şiyələrlə sünnilər bir sırada namaz qılırlar, ibadət edirlər və bunların heç bir problemləri yoxdur. Və ona görə də əsasən bunu əlbəttə dövlətin o şəraiti yaradılmasıdır. Azərbaycan dövləti. Azərbaycan dövlətçiliyin əsas qayəsi dinlər arasında, məzhəblər arasında münasibətləri yaratmaqdır. Və Allah Teala da bunu istəyir və biz də bunu edirik. Pakistan mənim üçün çox sevimli bir dövlətdir və Pakistanla əlaqələrim bəlkə də 40 ilə yaxından çoxdur. Gediş-gəlişlərim çoxdur. Və oradakı müsəlmanlarla mənim görüşlərim çox olur. Və din xadimləri ilə mənim görüşlərim olur. Xüsusən Nəvazi Şərif Həzrətləri hələ 90-cı illərdə, mənim onunla görüşüm oldu 90-cı ilin 91-ci illərdə birinci olaraq Azərbaycanın onda müstəqilliyi əldə etmək qərarına gələndə birinci Azərbaycanı tanıyanlardan oldu və məni qəbul elədi. İndi də yadımdadır, dağın başında rezidensisində qəbul elədi və onlar görüşlər keçirdi. Və mən oradakı Pakistanda mənim dostlarım, dünyadan bədən gediblər, bəziləri gediblər, bəziləri qalıblar. Və mənim çox yaxın dostum vardı, Səyid Həmdərd firmasının rəhbəri idi. Onun qızı sonra o çox böyük bir dərman sənayesinin rəhbəri idi. Və həmişə də mən Karaçıya gedəndə o məni evinə dəvət edərdi, mən cəmaatı da yığardı, görüşlər getirərdi. Yəni mənim xoş, gözəl fikirlərim, gözəl anlarım, Pakistanın toyunlarında olmuşam, Pakistanın hər onların çox gözəl adatlar var, çox gözəl insanlardır, insanların münasibətləri, bir-birinə münasibət və xüsusən Azərbaycana olan münasibət çox yüksək dərəcədədir. Və bugün də bu münasibətlər hiss olunur. Mən bütün o dövlət rəhbərləri ilə görüşlərim olub və bu görüşlərdə mən iştirak etmişəm. Xüsusən rəhmətli Heydər Əliyev Həzrətləri ilə mən Pakistanda olanda bu görüşlərdə iştirak etmişəm. Sonraki dövrlərdə də və bura gələndə Nəvazi Şərif ilə sonra bu yaxınlarda Məmnun Hüseyndir də böyle. Məmnun Hüseyn Həzrətləri ilə məsciddə bir yerdə, hansı ki şiələr də, sünnilər də bir yerdə namaz, orada bir yerdə namaz qıldıq, ibadət elədi, görüş keçirdi. Və elə bilirəm ki, Azərbaycanın bütün məsələlərində Pakistanla həm strateji əlaqələri çox yüksək dərəcədədir. Xüsusən Qarabağ məsələsində Pakistan Azərbaycan yanındadır və Azərbaycan da bir dost qardaş kimi Kəşmir məsələsində, çətin məsələlərdə həmişə
Pakistan'ın yanında. Ben her iki devlet rehberlerine, Nawaz Sharif'e ve Mevlun Hüseyin'e ve kardeşler, başka kardeşlerine, Pakistan halkına salam dualarını çattırırım, hoş arzularını çattırırım. Allah Teala ömür imkan yaratsa elbette ki ben isterdim bir de Pakistan'ı ziyaret edeyim ve Allah Teala nasip eder inşallah. Çünkü Pakistan'ın yemekleri için çok ben darıkmışım. Benim dilim, benim o belki o acı yemekler hindi de benim yadımdadır. Evvel acı olur ama İngiliz sonrası yorgun. İse şirin İngiliz olur. Ve bugün de o şirinliği hissolmaz. Ve benim salam dualarım, ben bu oruç ayında, bu güzel günde bunları tebrik ederim. Ve minnettarlığımı bildiriyorum. Çok sağ olun.